Hər vaxtınız xeyir olsun, hörmətli tamaşaçılar. Buraxılışımızı region xəbərləri ilə davam etdiririk. Studiyada Röyə Bənənyarlıdır. Əvvəlcə qısa xəbər başlıqlarına nəzər salaq. Ermənistanın təxribatları dayanmır. Ordumuzun mövqeləri yenidən atəşə tutuldu. Ümumilikdə Qubadlının işğaldan azad olunması bu istiqamətdə aparılan hərbi əməliyyatlarda güc balansını dəyişmiş oldu. Qubadlı şəhərinin işğaldan azad edilməsindən 2 il keçir. Görürüz Qafan, Zəngəzur istiqamətində, Qubadlı istiqamətində bütün güc vasitələrinin yerləşdirilməsinə baxmayaraq yüz düşməni burada məhv etdik. Biləsuardan start götürən Zəfər Forumunun növbəti ünvanı Qusar rayonu oldu. Ağ qızılın mexaniki yolla toplanması ləngiyib. Artıq bir neçə gündür ki, ölkə ərazisində hökm sürən qeyri-sabit hava şəraiti pambıq sahələrindən ağ qızılın yığılaraq tədarük edilməsində fasilələrə yol açıb. Bəs əlaqədar qurumlar bu vəziyyəti necə qiymətləndirir? Azərbaycan-Rusiya sərhəddindəki yaraq qazmalar buraxılış məntəqəsində xüsusi post yaradıldı. Rusiya buradan 50-60 kilometrdə həm məsafə azaldı, həm ümumiyyətlə rahatlıq oldu şirkət üçün də, sürücülər üçün də. Meydan Azərbaycan brendi ilə ilk partiya məhsul Şabrandan yola salındı. Və təfərrüatı ilə buraxılışımıza Müdafiə Nazirliyinin məlumatı ilə başlayırıq. Ordumuzun mövqeləri yenidən atəşə tutulub. Oktyabrın 24-ü saat 22:20-dən oktyabrın 25-i saat 01:45-ədək. Ermənistan Silahlı Qüvvələrinin bölmələri Basarkeçər rayonunun İstisu, Zərkənd və Tovuzqala rayonunun Çinarlı yaşayış məntəqələri istiqamətlərində yerləşən mövqelərindən ordumuzun Kəlbəcər rayonunun İstisu, Dəmirçiada, İstibulaq və Tovuz rayonunun Ağdam yaşayış məntəqələri istiqamətlərində yerləşən mövqelərini müxtəlif çaplı atıcı silahlardan atəşə tutub. Azərbaycan ordusunun bu istiqamətlərdə yerləşən bölmələri tərəfindən adekvat cavab tədbirləri görülüb. Düşmənin istənilən təxribatlarına rəşadətli Azərbaycan ordusu döyüş meydanında bugün də canı, qanı bahasına layiqincə cavab verir. 44 günlük haqq savaşında olduğu kimi. 2 il əvvəl oktyabrın 25-də Qubadlının işğaldan azad edilməsi vətən müharibəsinin uğurlu döyüş əməliyyatlarından hesab olunur. Məhz bundan sonra Azərbaycan ordusunun Laçına doğru irəliləməsi üçün əlverişli şərait yaranıb. Zəngəzur dağları ilə Qarabağ silsiləsi arasında yerləşən Qubadlı şəhəri işğaldan azad olunan 4-cü böyük yaşayış məntəqəsidir. 833 yüksəkliyin ətrafında düşmən yenə itki verib, xeyli sayda geri çəkilib. Həmən 2 gün bizim bölmələrimiz tərəfindən itki olmadı. Gördüyünüz ərazidə 21 səngər qazılmışdı. 21 səngər qazılmışdı. Hər bir səngərdə döyüş aparır, döyüşə bilmir, çəkilir arxada, növbəti səngərdə tərtiblənir, yenidən döyüş aparır. Düşmən demək olar ki, burada 80% məhv olundu, digər 20% isə həmin tutduğu mövqələri qoyaraq tərk edədilər bu əraziləri. Qubadlının azad olunması xüsusi hərbi peşəkarlıq və risk tələb edirdi. Çünki ərazi əsasən dağlıqdır və düşmən yüksəkliklər boyu mühüm strateji mövqeylər qurmuşdu. Yüksəkliklərə gedən yol isə yazı düzündən keçir. Bura Qubadlının yazı düzü adlanan ərazidir. Ümumilikdə Qubadlının azad olunmasında ən əhəmiyyətli iki açar yüksəklik də elə bu ərazidə yerləşir və Qubadlının azadlığı uğrunda gedən ən şiddətli döyüşlər də elə burada aparılıb. Bildirək ki, milli qəhrəmanımız Şükür Həmidov da elə bu dayandığım yerdə şəhid olub. Düşmən Qubadlını təslim etmək niyyətində deyildi. Bu səbəbdən də hərbi ehtiyatların demək olar ki, çox hissəsini şəhərin müdafiəsinə yönəltmişdi. Yazı düzü döyüşləri şəhərin müqəddəratını həll etdiyindən ordumuz da Qubadlıya bu istiqamətdən girdi. Xüsusi peşəkarlıqla hazırlanan əməliyyat planı bəhrəsini verdi. Müzəffər ordu düşmənin əzmini sındıraraq yüksəklikləri ələ keçirdi. Bizim bölməmizin tapşırığı 833 yüksəkliyin götürməkdir. Bir də ki,
bizim sağ qonşularımız da hücuma keçən bölmələrin tapışlığı isə yolu bağlamaq, yolu nəzarətə götürməkdir. Yolu bağlayaraq düşmənin gələn texnikalarını, hücuma gəlmək istəyən bölmələrini çoxlu sayda itki verildilər, geri çəkildilər. Bölmənin qarşısına qoyulan hərbi tapşırıq qüsursuz icra olundu. İşğalçılar artıq ordumuzun qarşısında dayana bilmirdilər. Gördüyünüz bu qayalıqlardan, yamaçlardan şəxsi heyət heç bir texnikadan istifadə etmədən öz gücü, qüvvəsi hesabına bu əraziləri düşmənin azad etmişdir. Düşmən buranı tərk edib getmək istəmirdi. Buna baxmayaraq Azərbaycan ordusu rəşadətli Azərbaycan ordusu bu ərazini işğaldan azad etməyə nail oldu. Bəli, Yazı düzündə gedən döyüşlərdə əsir qəhrəmanlıq sərnaməsi yazısı yazıldı. Yazı düzündə yazılanları bir biz bildik, bir də sonuncu gördüyü Azərbaycan əskəri olan məhv edilmiş işğalçılar. Qubadlı işğalçı ordunun ağır məğlubiyyəti ilə azad olundu. Ümumilikdə Qubadlının işğaldan azad olunması bu istiqamətdə aparılan hərbi əməliyyatlarda güc balansını dəyişmiş oldu. Belə ki, Ermənistandan işğaldan azad olunmuş ərazilərimizə gələn təminat yolları ordumuzun nəzarətinə keçdi. Həmçinin Laçın və Şuşa istiqamətində aparılan hərbi əməliyyatların miqyası genişləndi. Qubadlı əməliyyatı zamanı Ermənistan ordusunun xeyli canlı qüvvəsi və texnikası məhv edildi. Qubadlının azadlığından sonra ordumuzun hissə və bölmələri növbəti vəzifənin yerinə yetirilməsi tapşırıq aldılar. Düşmən isə demək olar ki, bütün güc və vasitələrini, hansı ki Füzuli, Cəbrayıl bu rayonlardan sonra vermişdi Qubadlı istiqamətinə. Çünki düşmən də bilirdi ki, bizim ən əsas məqsədlərimizdən biri Laçın və Laçın dəhlizini ələ keçirmək idi. Ona görə də bütün Gorus Qafan, Zəngəzur istiqamətində, Qubadlı istiqamətində bütün güc və vasitələrinin yerləşdirilməsinə baxmayaraq, biz düşməni burada məhv etdik. İndi Azad Qubadlıda azad ölkəmizin qəhrəman və qalib əskəri xidmət aparır. Elnur Tofiq, Elmin İspəndiyarov, Günel Habirqızı, Aztelə Xəbər. Yurt yerlərimizin azad edilməsi isə əskər və zabitlərimizin qəhrəmanlığı ilə bağlıdır. Vətən müharibəsində şücaət göstərən, torpaqlarımızın azadlığı üçün vuruşan və canından keçən oğulların sırasında Mayor Akşin İbadov da var. Uğurlu hərbi fəaliyyəti ilə seçilən zabitimiz adını Vətən müharibəsi tarixinə də yazdırıb. Şəhadətinin ikinci il dönümündə Lənkəranın Boladı kəndində ev muzeyinin açılışı olub. Allahım, sənə şükürlər olsun. Bu qədər gözəlliyin davamında şəhadətə sevinç və könül rahatlığı ilə addımlamağa hazıram. Mayor Akşin İbadov ailəsinə göndərdiyi son məktuba belə yazmışdı. Bu qədər gözəllik deyəndəsə həyatında qazandığı uğurları nəzərdə tuturdu. Doğulandan da möhtəşəm bir yol qət edib Mayor Akşin İbadov. 2005-ci ildə Azərbaycan Ali Hərbi Məktəbini kəşfiyyat ixtisası üzrə bitirib. Müxtəlif hərbi hissələrdə xidmət edib. 2018-ci ildə Ali Hərbi Akademiyaya qəbul olub. Ardınca İstanbul Milli Müdafiə Universitetində magistr təhsil alıb. 44 günlük vətən müharibəsi başlayanda isə cəbhənin ön sıralarında döyüşlərə qatılıb. Füzulidə, Hadrutda, Cəbrayılda döyüşüb və qəhrəmanlıqlar göstərib. Axırıncı döyüşü Tux kəndinin qarşısında mühüm strateji yüksəkliyi almaq əmri olub. Böyük bir qrupla həmən yüksəkliyi alıb. Bütün getdiyi döyüşlərdə itkisiz qayıdıb. Amma sonuncu döyüşü həmən iki strateji yüksəkliyi alandan sonra güclü minamiyot ateşinə düşürlər. Bu orada həlak olub. Mayor Akşin İbadov Lənkəran rayonunun Boladı kəndindəndir. Ailədən 3 hərbiçi qardaş vətən müharibəsində iştirak edib. Qardaşlardan ikisi müharibədən sonra hərbi xidmətlərini davam edir. Əbədiyyətə qovuşan Akşinin xatirəsi isə ürəklərdə daim yaşayacaq. Xidmətləri dövlət tərəfindən də yüksək qiymətləndirilib. Mayor Akşin İbadov ölümündən sonra 3-cü dərəcəli rəşadət ordeni ilə təltif olunub.
Eləcə də vətən uğrunda Füzulinin, Cəbrayılın, Kəlbəcərin, Xocavəndin azad olunmasına görə medallarına layiq görülüb. Akşin öz yaşıdlarından həmişə məktəbdə də seçilib, həmçinin xidmətində də həmişə biz onun haqqında nümunəvi xidmət elədiyi barədə eşidirik. Akşin bizim ən yaralı yerimiz olsa da bir qürur mənbəyimizdir, ailəmiz üçün bir iftixardır. Mayor Akşin İbadovun bir qız övladı var. Vətən müharibəsindən cəmi 11 gün əvvəl dünyaya gəlib. Atasının xatirələri ilə böyüyəcək və hər zaman qürur duyacaq. Onun qəhrəmanlığının gələcək nəslə çatdırılması üçün bu günlərdə ev muzeyinin də açılışı olub. Şəhid mayorun şəxsi əşyaları və mükafatları toplanıb. Pərvanə Əhmədqızı, Rövşən Məmmədov, Əfsanə Mehdiyeva, AzTV Xəbər. Zəfərin ikinci il dönümünə sayılı günlər qalır. Bu günlə əlaqədar keçirilən Zəfər Forumunun növbəti ünvanı Qusar olub. Forumda Quba, Qusar, Xaçmaz, Şabran, Siyəzən və Xızı rayonlarından şəhid ailələrinin üzvləri, müharibə iştirakçıları, Azərbaycan ordusunun hərbi qulluqçuları, dövlət qurumlarının və qeyri-hökumət təşkilatlarının eləcə də ictimaiyyət nümayəndələri iştirak ediblər. Vətən müharibəsi zamanı Müzəffər Ali Baş Komandan İlham Əliyevin rəhbərliyi altında həm ön, həm də arxa cəbhədə göstərilən fədakarlıq və igidliklərdən söhbət açılıb. Qazanılan qələbənin tarixi əhəmiyyəti diqqətə çatdırılıb. Bu qələbənin əldə olunmasında rol oynayan əsas faktorlar qeyd edilib. Forum iştirakçıları əskərə məktub layihəsi çərçivəsində əskərlərimizə məktublar da yazıblar. Burada iştirak edən hər bir şəxs, müharibə iştirakçısı, şəhid anası, şəhid valideynləri Müzəffər Ali Başkomandana təşəkkür edirlər və onlar bəyan edirlər ki, bir daha ərazilərimizə hər hansı bir düşmən hücumu olarsa, onlar hər zaman hazırdılar və hər zaman da zəfərimizi qorumağa bəyan edirlər. Sumqayıtda şəhid ailələrinin üzvlərinin və qazilərin əl işlərindən ibarət Şuşa İnciləri adlı xeyriyyə satış sərgisi keçirilib. Heydər Əliyev mərkəzində təşkil edilən sərgidə 14 iştirakçının 60-dan çox əl işi nümayiş olunub. Tədbirdə Fikrət Əmirov adına 5 nömrəli musiqi məktəbinin Buta Qızlar Ansambli və Heydər Əliyev mərkəzinin əməkdaşları vətənpərvərlik ruhunda olan musiqi nömrələri ilə çıxış ediblər. Bu əl işimi 3 aya düzəltmişəm, sandıq maketidir. Və əlimdəki evi də ki, bir həftə ərzində düzəltmişəm, balaca ev maketidir. Arzuda baxdığımızda, məsələn, nə hazırladığımız bir bacardığımız bir əşyalığa hazırlanır. Mən hazırladığım budur. Buradakı cipsdən hazırlanır. İnsan, məsələn, düşünürsən, rahatlarsan, məsəl üçün, fikrivi ancaq buna yönləndirsən, belə bir rahatlıq tapsın. Təşəkkürümü bildirmək istəyirəm ki, şəhid və qazi ailələrinə xüsusi diqqət ayrılır. Bu əl işlərimi Şuşada göstərmək istəyirəm, Şuşamızda göstərmək istəyirəm və orada da sərgi olsun, inşallah orada iştirak edeyim. Digər mövzularımızla davam edirik. Yeni Azərbaycan Partiyası Ümumxalq Partiyasıdır. 30 il ərzində böyük inkişaf dövrü keçib və tarixi uğurlara imza atıb. Bu barədə partiyanın yerli təşkilatlarında keçirilən konfranslarda ətraflı danışılıb. Yeni Azərbaycan Partiyasının təsis olunmasının 30 illiyi münasibəti ilə partiyanın Ağdam rayon təşkilatı konfrans keçirib. Əvvəlcə partiyanın fəallarına həsr olunan video çarx nümayiş etdirilib. Çıxışlarda da partiyanın tarixindən və fəaliyyətindən 30 il ərzində ölkəmizin ictimai siyasi həyatında oynadığı roldan ətraflı bəhs edilib. Qarabağın işğaldan azad edilməsi 30 ilin ən mühüm uğuru kimi qeyd olunub. Zəfərin əldə edilməsində payı olan şəhid Elvin İsizadənin ölümündən sonra tərtib olunduğu medal atasına verilib. Yap sıralarına yeni qəbul olunan bir qrup gəncə isə üzvlük vəsiqələri təqdim olunub. Lerikdə keçirilən konfransda da Yeni Azərbaycan Partiyasının siyasi mübarizələrlə dolu, çətin və şərəfli yol keçdiyi vurgulanıb. Bildirilib ki, ötən 30 ildə xalqımızın və ölkəmizin həyatında fundamental dəyişikliklər baş verib. 1993-cü ilin iyun ayında hakimiyyətə qayıdan Heydər Əliyev xilaskarlıq missiyasını yerinə yetirib və ölkəmizi inkişaf yoluna çıxarıb. Bu siyasətin Prezident İlham Əliyev tərəfindən uğurla davam etdirildiyi, nəticədə Azərbaycanın regionun lider dövlətinə çevrildiyi vurgulanıb. Sonda bir qrup fəal fəxri fərmanla tərtib edilib. Qeyd edək ki, hazırda Lerik rayonunda yapın 4163 üzvü var.
Kürdəmirdə də Yeni Azərbaycan Partiyasının təsis edilməsinin 30 illiyinə həsr olunan tədbir keçirilib. 30 il xalqın xidmətində mövzusunda məruzə ilə çıxışlar olub. Bildirilib ki, Yeni Azərbaycan Partiyası xalqın istəyi əsasında yaranmış siyasi təşkilatdır. Yeni Azərbaycan Partiyası xalqı və ölkəni çox ağır problemlərdən, məhv olma təhlükəsindən xilas edib. Müstəqil Azərbaycan tarixində özünə məxsus yer tutan Yeni Azərbaycan Partiyasının uğurlarının təməlində isə Ulu Öndər Heydər Əliyevin siyasi kursu dayanır. Sonda partiya fəallarının bir qrupuna fəxri fərmanlar verilib, yeni üzvlərə isə vəsiqələr təqdim edilib. Röyə Qarabağlı, ASTV Xəbər. Ölkəmizin aqrar sektorunda ixrac tumlu məhsulların istehsalının artması sevindirici haldır. Azərbaycanda aksizli malların Rusiyaya ixracı da asanlaşıb. Bunun üçün Azərbaycan-Rusiya sərhəddindəki yaraq qazmalar buraxılış məntəqəsində xüsusi post yaradılıb. Made in Azərbaycan brendi ilə ilk partiya məhsul Şabrandan yola salınıb. Muskat, Şarlina, Savinyon, Mədrəsə, Rakastelli. Bu texniki üzüm sortları Şabranda yetişdirilir və onlardan şərab istehsalında istifadə olunur. Artıq bu ilki məhsulun da emalına başlanılıb. Bizim 50 hektara yaxın üzüm bağları var. Bu üzüm bağlarımızdan müxtəlif sort üzüm sortları var. Bu üzüm sortlarından keyfiyyəti yaxşı olanda yüksək keyfiyyətli şərab istehsal eləmək mümkündür. Və hal-hazırda da bizim şəraplarımız ölkədən xaricdə ixraz edilir. Ölkəmizdə istehsal edilən şərabların əsas ixrac bazarı isə Rusiyadır. İndiyə qədər şərab və spirtli içkilər Gürcüstandan keçməklə ixrac olunurdu. Bu da məhsulların bahalaşmasına, vaxt itkisinə, rəqabət qabiliyyətinin aşağı düşməsinə gətirib çıxarırdı. Bizim bir yolumuz vardı, hərbi Gürcüstan yolu idi. Orada da qış aylarında yollar qar uçumur olurdu, bağlı olurdu və bizim tırlar qalırdı. Sərhədi keçə bilmirdilər. Böyük problemlər yaranırdı və bizim məhsullar bazara çıxa bilmirdi. Biz də ondan böyük bir zərər götürürdük. İndi inşallah bizim şimal yolumuz açılandan sonra daha çox mal satarıq, büdcəyə daha çox pul gələr, zavod da inkişaf eləyər. Problemin 53-ün yaraq qazmalar beynəlxalq avtomobil sərhəd buraxılış məntəqəsi yaradılıb. Şərab və spirtli içki ixracatçıları bu gömrü sərhəd buraxılış məntəqəsindən keçməklə öz məhsullarını qonşu ölkəyə aparmağa başlayıblar. Biz bu dəqiqə hal-hazırda da Şabran rayonundayıq. Yəni bu özü elə bir özü göstəricidir ki, sınıf körpü gömrü məntəqəsini neçə yüz kilometr, 300-400 kilometr bu ən azı dairəvi yolla getməli idi. Ən azı da buradan bura qısaldı yol. Rusiya buradan bura 50-60 kilometrdə həm məsafə azaldı, həm ümumiyyətlə rahatlıq oldu şirkət üçün də, sürücülər üçün də. Bu isə öz növbəsində şərəb ixracının artmasına səbəb olacaq. Elnur Teymurov, Elçin Qurbanov, Əntiqə Fərəcova, ASTV Xəbər. Ölkə ərazisində bir neçə gündür yağıntılı küləkli hava şəraiti hökm sürür. Əlbəttə, bu təbiidir. Payız fəslindən başqa nə gözləyə bilərdik ki? Amma mövcud hava şəraiti pambıqçı fermerləri bir qədər məyus edib. Belə ki, ağ-qızılın mexaniki yola toplanması ləngiyib. Bəs əlaqədar qurumlar bu vəziyyəti necə qiymətləndirir? Yağıntılı hava ümumi nəticəyə təsir edəcəkmi? Bu suallara cavabı əməkdaşımız Xaliq Qurbanlı Göranboyda araşdırıb. Göründüyü kimi sahələrdə bol məhsul var. Diqqət çəkən həm də odur ki, məhsul yığım üçün hazır olsa da toplanılmır. Səbəb isə havanın rütubətli olması və belə halda yığılacaq məhsulun tədarikçilər tərəfindən aşağı növ kimi qəbul edilməsidir. Bu da zəhmətkeşlərə həm çəki, həm də qiymət baxımından sərf etmir. Üstəlik, yağışdan sonra pambıq yığan kombaynların sahədə işləməsi də çətinləşir. Artıq bir neçə gündür ki, ölkə ərazisində hökm sürən qeyri-sabit hava şəraiti pambıq sahələrindən ağ-qızılın yığılaraq tədarik edilməsində fasilələrə yol açıb. Mütəxəssislər qeyd edir ki, bu kimi hava şəraiti hələ bir müddət davam edərsə, ağ-qızılın vaxtında yığılaraq tədarik olunması təxminən fermerlərə hər hektardan 2 sentinərə qədər məhsulun itirilməsinə gətirib çıxara bilər. Göranboy rayonunun Qızılhacılı kəndi ərazisində 4 hektar sahədə pambıq becərən fermer Sahib Xəlilov deyir ki, bu mövsüm pambıqçıların işi əvvəldən gətirməyib. Hava şəraiti ilə bağlı əkin 15 gün gecikib. Yığım da eyni səbəbdən ləngiyir.
havanın yağmurlu keçməsindən əlaqədar defoliasiyada da gecikdik. Bugünkü günü də pambığın yığım hal-hazırda yığdığımız gün 23, 24, 26 gündür pambıq dərmanlanıb. Bu pambıq 14-21 gün müddətində dərmandan sonra yığılmalı idi. Hava şəraitindən əlaqədar bugünkü gün gecikməmiz onunla yaranır. Bu gecikmə də yarandıqca məhsulda itki yaranır. Təcrübəli pambıqçı hazırki durumu ürəyəçən hesab etməsə də nikbindir. Gözləntisi hər hektardan 50 sentnerdir. Elə mütəxəssislər də mövsümün uğurlu olacağını inanırlar. Kənd Təsərrüfatı Nazirliyindən isə bildirilib ki, hava şəraiti ilə bağlı yığımda yaranan ləngimə hələ ki ciddi fəsad yaradacaq həddə deyil. Bugünə qədər Goranboylu fermerlər 2800 ton məhsul yığaraq tədarük məntəqələrinə təhvil veriblər. Sahələrdə məhsul hələ kifayət qədərdir. Hava şəraitinin imkan verəcəyi təqdirdə optimal müddətdə Goranboylu fermerlər məhsulu tam şəkildə yığaraq tədarük məntəqələrinə təhvil verə biləcəklər. Respublika üzrə indiyə dək sahələrdən 160 min tondan artıq pambıq yığılaraq emal məsələlərinə təhvil verilib. Bu il ümumiyyətlə 16 rayonda 100 min hektardan çox ərazidə ağ qızıl becərilib. Xalik Qurbanlı, Fuad Quliyev, Sabir Bilalov, ASTV Xəbər. Ümid edirik ki, sabahın hava şəraiti pambıqçılarımız üçün əlverişli olacaq. Sinoptiklərimiz sabah rayonlarda havanın əsasən yağmursuz keçəcəyini bildirir. Lakin gündüz bəzi şimal və şərq rayonlarında arabir yağış yağacağı proqnozlaşdırılır. Bəzi yerlərdə duman olacaq. Mülayim şərq küləyi əsəcək. Havanın temperaturu gecə 7-12, gündüz 17-22 dərəcə isti. Dağlıq ərazilərdə gecə 0-5, gündüz isə 8-13 dərəcə isti olacaq. Sonuncu sujetimiz isə Astaradandır. Min bir dərdin dərmanlarından biri nehrə yağı. Yəqin bu yağı daha çox yaşlı nəsil tanıyır və dadıb. Çünki nehrə yağının hazırlanması prosesi az qala tarixə qovuşmaq üzrədir. Son illər müxtəlif qurğularda yağ əldə edib nehrə yağı ada ilə satışa çıxarırlar. Nehrə yağı hazırlayan indi barmaqla sayılacaq qədər azdır. Astaranın qədim Müki kəndində Tellibəyim xala bu ənəniyə sadiq qalanlardandır. Əməkdaşımız Pərvanə Əhmədqızının reportajına baxaq. Tellibəyim xala 40 ildən çoxdur ailəsini nehrə yağı ilə təmin edir. Bunu anasından, nənəsindən öyrənib. Deyir ki, hazırlanması bir qədər əziyyətli olsa da, nehrə yağının dadı, keyfiyyəti bir başqadır. Südü bişiririk, mayalayırıq, qatıq olur. Ondan sonra nehrəyə tökür, ondan yağ olur. Nehrə yağının dadı, ləzzəti ayrı olur. Keyfiyyətli yağ əldə etmək üçün daha bir məqama diqqət yetirmək vacibdir. Bu, nehrəyə tökülən suyun temperaturu ilə bağlıdır. Su soyuq olmalıdır. İsti olarsa, yağ əriyər və keyfiyyət aşağı düşər. Nehrənin ağzı adətən heyvan dərisi və ya meşinlə kif bağlanılır ki, çalxalananda axmasın. Yağın hazırlanmasına Telli xanımın bibisi Rabiə xala da köməkdir. Bu yağ nə müddətə başa gəlir, həmçinin qurğularda hazırlanan və eyni adla satışa çıxarılan məhsulun fərqin ondan öyrənək. Bir saat yarım gərək olsun. Biraz da qalacaq, gərək istirahat ona verərsən, bir də. Ondan sonra yenə də gərək çalarsın. Bunun yağı yaxşı olar. Artıb baxıb. Çöpə əgər yağ yapışmırsa, deməli, yağ hazırdır. Bu yağ hazırdır? Bəli, bu yağ hazırdır. Nərəni buşaldar. Buşaldıqdan sonra yağı yığıb, amma soyuq suda biz yüyərik bu yağı. Ona görə tərkibində ayran qalmasın. Ayran qalsa? Ayran qalsa, o turşuyurum. Tez xarab olur. Tez xarab olur, bəli. 10 litrdə süddən yarım kilo, 500 qram, belə 600 qram yağ çıxır. Budur, artıq nehrə yağımız süfrəyə gəldi. Siz də alın, əsli nehrə yağını yiyinmiş olsun. Pərvanə Əhmədqızı, Rövşən Məmmədov, ASTV Xəbər. Belə hörmətli tamaşaçılar, region xəbərlərindən çatdıracağımız məlumatlar bu qədər. Salamat qalın.